Ha? Şöyle diktofona koya bilərsən, açıq aydın öz adıma, öz adımla, familiyamla danışa bilərəm. Yaza bilərsən ki, Ramiz Mehdiyevin oğlunun, arvadının, Betibank'ın xalası oldu, Xazinin xalası oldu. 60 bin verib 130 bin 4 aya alanda Maksud pulu verə bilməyəndə gəlib Maksudun 250 min yox, bahalı mebel ha, bahalı mebel evində. Yadıfa gəlir hamı deyirdi ya. Gəlib gecə saat 5-də evini boşaltmazlar. Bu haqsız, qarşı dözmək olmaz. Müsaadə eləmədi. 60 bin pul verdi. Betibank'ın, Hüseyninin xalası oğlu. O bayda işləyir. Həmin bayda işləyir. Pul verdi 60 bin mənə 4 aylıq. 4 aya elədi 130 min. Bəli, bəli, bəli. 25 yaşında uşaq. Gecə oturduğum yerdə evimdə 6 nəfərlə gəldi ki, mebelimi görmüşdür. Mənim mebelimi mətbuatda hamı görüb. Ha, o 300 min qozdan alıb. olan mebel. Bəli, 300 min alıb. Gəldi evimdə mebeli də 63 min almışam. Onu hamı bilir. Və evimin lüstrlərini, qab-qacaqlarını götürdüm. Mən yenə deyirəm, kəsmə girən, kişi olsansa kəsmə. Anovun yatdığı torpağa uzun kəsmə. Mən yenə deyirəm, mən Mehriban xanıma qurban olaram. Ətrafımızı qəhvələr. Mənim Azərbaycandan gedməyimə səbəb, mən əqidəmdən dönmürəm. Yəni, bir-bir Cavid Qurbanovdan başlayıb, görüşdüyüm adamlardan deyirəm, Kamaləddindən başlayıb, Vergidən başlayıb, Eldar Mahmudovun dəstəsinin məndən 4 milyon 200 dollar almağından və ora 120 min dollar yazmağından başlayıb, hər şeydən danışacağım. Mən yenə deyirəm, mən qurban olaram anamın qohumu Mehriban xanım. Ətrafındakılar qəhvələr yuxurlar. Nə astafa başlayırlar. Mən balalarımla görüşüb getmədim. Mən protiv Mehribana ömrü boyu danışmaram. Qoyama Mehriban xanım bilsin ki, onu sevənləri, onun yanındakılar vırdı. Və eləcə də xalqı onlara tərəf öz ətrafları qaldırır. Ha, nətər olur Mehriban xanımın xalasının bibisi yox, üzr istəyirəm. Arif müəllimin bibisinin oğlu informasiya verir. Mən adları açarım. İnformasiya ötürür ki, 300 dənə küt gəlib aeroportda vertolotu mən qarşılamışam. 3000 toys. 300 Açıq aydın. Bunlar hansı məhzəbə qulluq edirlər? Bunlar ancaq Mehriban xanımı vurmaq üçündür. Necə ola bilir ki, mən ad var çəkəcəm. Deyir ki, mitingə 3000 Kürt şəxsən mən qəbul eləmişəm Vayenli aeroportda. Bunlar hansı düzgünlükdən danışırlar? Mən adbadı efirdə çəkəcəm. Niyə qoşmayasan? Mənə deyirlər, mənim üstümə indi, bəli, mənim lambardım zadım olmayıb. Məni bu hala saldı Nikoil Bank. Mən bir xanımın yerinə lambarddan pul götürdüm. Gecə ikən məni vurdular. Dedilər, davay çıxart. Oyun oynadılar. Mən öz əqidəmlə mitinglərə çıxmışam. Pula görə yox. Mən o pulu özüm qazanmışam. Özüm. Nədən danışacağım? Gəldim Cavid Qurbanov yana. Dedim Cavid mənim üstümə silah çəkirlər. Adbaat dedim. Kim gəldi? Və 1% bir gün içində 1 milyon pula mən verirdim. 10 min manat faiz. Mənə bir gün içində elədilər 60 min yük qoydular. Delimə. Həmin adamlar indi Bakıdadır, adbaat deyəcəm onunla. Hamısına adbaat deyəcəm. Mənə deyirdilər ki, Maksud maşinlikdir. Maksudu vurdular ki, nə var, Mehriban xanımın tərəfində deyənlər. Arası, deputat Zahid Oruçdan danışım sənə. 5 dəfə zənginləşdim ki, ay deputat, özün də 3 dəfə prezidentliyə namizəd deyilmişsən. Mənim üstümə silah çəkirlər. Məni belə eləyirlər. Arxeynov qaçdı sıçan kimi gizləndi. Sənə kimdən danışım? Qüdrət Əsan deyirdə. Dedi, başçısı görüşəcəyik, qaçdı gizləndi. Sənə kimdən danışım? Hazım Adərdən. Dedim, blokun ağzında. Üstümə silah çəkirlər. Qaçdı gizləndi. Sənə kimdən danışım mən sonra? Dedi, vergidən. Ha, məndə çox qatlar var. Mən sonuncu ölənə kim deyirəm?
mehribanıyam, mən heç kimə vermərəm. Amma bizdə, bəli, mənim simpatiyam vilayət müəllimə var. Onu bəyənmirlər, amma o qürurlu oğlandır. Yalanları hamısı bilsənlə, imkanı olsa mehribanı gülüyə qoyub atarlar. Əgər bizim Mehriban xanımla prezident olsa, bütün ətrafı dəyişsə, bütün xalq əmin-amanlıqla yaşayar. Mən bu günləri gəlmişəm, bu günləri. Mən sabahları canlı yayıma çıxıb, qoy mənim xalqım bir sabah görəcəksiniz ki, yığacaqlar yüzlərlə adam, küs lambartın qabağına qoy bilsinlər, mənim adıma heç nə yoxdur. Bəli, krediti mən götürüb oradakı xanıma vermişəm və hamısının altında qızıllar var. Bunlar qəssən oyun oynayırlar ki, belə, mən uşaq deyiləm. Liboy vaxt, mən amma mənə suallar verilməsin, mən ad-bad danışasam. Mən axırıncı dəqiqəmə kimi yenə deyirəm. Mən çox şeylər bilirəm. Nətər ola, məni aparırlar, sot üstünü KKB-nin padvalında saxlayırlar. Nətər olur, restoranına, bugünkü gün KKB-də işləyir müstəntik. Həmin adını, restoranını, 4 milyon aldığım restoranı, onun adını keçirirlər, yazırlar 120 min. Siz nə danışırsınız? Sərdar Mahmudovun vaxtında olub, Mədət müəllimin vaxtında həmin adam Cavid Quluysaqda bugünkü gün ən kifəz verən müstəntiklərdən biridir. Mənim restoranım ondadır və ağırsız-ağırsız da Yasamar rayonu məhkəməsi 5 ay bundan qabaq təzdən mənim o baydan kredit götürməmişəm texnika bankdan 1 milyon 270 min üstümə pul yazırlar. Siz elə bilirsiniz ki, Maksudun 10 milyon borcu var. Yox, bunlar bilsən minniklər, bunlar oyun oynayırlar. Mən ad-bad danışacaq, ad-ba-ad. Belə yox, mən yenə deyirəm. Axırıncı de, kəssən kişi oğlu görsən, desəm yalan deyil. Mən Mehriban xanıma canım qurban, söylür o bədbəxtin qızı. Amma onun ətrafındakı qəhbə götürən nazirlər var, ha. Qəhbə götürən. Bütün xalqı protiv İlhama və protiv Mehribana o qəhbə. Mən çox, çox şeylərdən, Oktaydan tutmuş Şirəliyevdən. Aha, Oktay Şirəliyev. Bir dəqiqə. Oktay Şirəliyevdən tutmuş mənim nəslimin ağzını sikiblər hamısı. Siz nədən, mən özə gedəmdən çıxmışam mitinglərə. Borca görə yox, sırf mehribana xatir. Amma sonda gördüm ki, mənim evimin, mebilini, Ramiz Mehdiyevin qoxumu gəlib çıxardırsa, oy bilin, bunlar yırtıcıdırlar. Mən haqsızlığa dözmərəm. Eynullah kişidir, bəli onu deyirəm mən. O kişidir, məni pisliyirdi. Nətər olaraq, Cingiz mənim brünətlarımı dəyişir. 10 qaratdır, 5 qaratdır, Eynullah onu tərifləyir. Eynullah unutmasın ki, o vaxt Rəfail Allah verdi və alacamla qaçıranda mənim üstümdə, mənlə bir yerdə gedirdi. 100 min bizə pul verəndə, orada hansı nazirin qardaşı idi. Hər şey açıq olacaq. Əşkimeşnə unudulmur. Qaçaqlığına baxıraq, Allah verilir biz aparanda. Mən canlı görüntü ilə bunları danışacaq. Adamı, siz deyirdik ki, Maksudun şuna borcu var, bu olan Maksudun borcu yox deyə. Maksud milyoner idi, milyarder idi. Mənim evimdən mevlim gedəndən sonra, mənim evimdən. Necə ola bilər, prezident aparatının general leytinantı mənim indi adını deyəcəm, gəlir mənim restoranımı, 2 milyonluq restoranımı 500 min verir, bu nətər ola bilər? Deyir, budur, yiyirsən, yiyirsən, yiyirmə, bu başqa restorandır. Siz nədən, indi general leytinantı prezident aparatında, bu nətər olur? Qoy millət mənə sualını versin ki, niyə zəhşət edirsən, mən bir daha deyirəm, Mehriban xanım, anamın qohumudur, ona borcum idi, mən siyasətçi deyiləm. Amma mən sonunda gördüm ki, bu Mehriban xanımın ayağımın altını qazıyan məmur və nazirlərdir. Mən Kamaləddindən tutmuş, görüşdüyüm adamlardan danışıram, hansı deputatlar biri bir qəpi mənə verə bilməz, yüzlərinə tüpürərəm. İlk sözləri olub. Nə evə lazım deyə və görmüşəm ki, necə mənə ev vururlar. Bunların da başında deyən Eldar Mahmudov ölməyib. Eldar Mahmudov
bugünkü gün, bugünkü gün bizim baş nazirdən də qüvvətlidir. Eldar Mahmudov rol edir şəhəri. Bunu bil. Mən bir daha sənə təkrar edirəm. Gör necə ailənin üzvləri ki, bunlar prezidentin çörəyini xain xain müxalifətə söz ötürürlər ki, 3000 dənə ayın 16-sı miting vaxtı yeşli kür gəlib. Belə xainliyi mən görmərəm. Mən belə xainliyi sözə bilmərəm. Deyə bilərəm, Eldar Mahmudovun əlində nəinki bir dənə, Eldar Mahmudovun əlində bəlkə bir minlərlə porno kasetlər var. Mən deyə bilmərəm kimindir. Şəxsən mənim bir görüşdüyüm xanımla, tırradırlar ki, ailəsi. Bir xanımla görüşürdüm. Eldar Mahmudov mənə necə ilişdi? Odessa'da mən oteldə olanda o xanımdan onu çəkdi və başladı mənim ailəmi şantaj eləməyə. Sizlə bir yerə çıxdım. Mən necə Odessa'dan otaqda, nömrədə olduğum xanımla, Bakıda mənlə xanım gelmişdi Odessa'ya. Odessa'da nömrədə görüşdüyünü qabağıma qoydular ki, sən ailədə çatdıracaq. Birinci məndən alındı 120 min, məndən alındı qəlin var ki, məndən alındı restoran, məndən aldı 3 dənə ev, məndən aldı 4 dənə. Amma cinayət materiallarında bunun heç biri görükmədi ortaya və mən bugünkü günə kimi heç nə almadım. Həmin o alanların biri restoranın, mən şəkilini göstərəcəm, bugünkü gün detaxanın müstəntiqidir, mühüm işlər üzrə. Mən Mədət müəllimə dəfələrlə telegram verdim. Mənim altımda olan yağın içində S-klasım indi onun adındadır. Aha. Mən doğmuş olmamışam. Ağazadə Çingizcan vay. Öyle hissiyyəm ki, adı yadımdan bütün adlarla deyəsəm, şəkillərlə deyəsəm. Cavid Quluzadə. Bina tikmə maqnatıdır. KKB-də də mayordur, əslən Füzulidən. Mühüm, ən işgəncə verən müstəndiklərdən biri. Mənim restoranıma adına keçirib, arsız-arsız da mənə çox təziklər oldu, bilirsiniz. Əgər metropolitendən 3 milyon pul alırsa, mənə onlar ancaq disklə işləyiblər. Odessa'da görüşdüyüm qızla, bunlarda olan gücə baxa, oteldəkini qabağıma qoydular ki, ailəvə göstərəcək. Məndən 4200 pul aldılar. Amma istintaq materiallarında 120 min gedir. Odessa'da, Bakıdan xanımla gedmişəm. Hər bir kişi gəzir də. Mən Odessa'da nömrədə olan xanımla 3 gün qaldığımı qoydular qabağıma. Bu səbəs deyilmi? Evə gələndə başladılar, dedilər ki, yoldaşıma bunu göndərəcək. Mən dövlət, mən yenə deyirəm, İlham Əliyev doğrudan yaxşı olandı. Mənim ona yazığım gəlir, bədbəxt. Gözünü açıb baxmır ki, vaxt gəlib, əgər Ramiz Mehdiyevin tayfası evlərdən mebil çağırdırsa, açda gözü də. Xalq doğrudan səni sevirsən, əgər xalqa tərəf olsan, niyə protiv xalq eləyirsən, çəkinib köksünü keçirmişsin. Budur. Mən deməli, Dütfirinin böyüyü var. Qohumlarıdır, Cavid adında olan. 3 dəfə onu, bunlar, nə bilim, dedim, ama məni fırırlar da, xalqı üstümə qaldırırlar. Bu gün sabah yüzlərlə adam durub qışqıracaq ki, Maqsud Mahmudov qaçıb, bizim pulumuzu, qətiyyən mənə şim pulunu yeməmişəm, qızılları hamısı həmin öz adamlarındadır, gedib pullarını verib çarçınlar. Yox, baylarda saxlanılır. Bunlar yazıblar, düşünmək ki, güya mən götürmüşəm, amma məndə çeklər var ki, hamısı baylardadır. Faizlərini elə eləyiblər ki, bilirsən necə? Bunlar gəmirdilər, mənim 5 evimi aldılar. 5 evimi. Nikol Bank. Aha. Bir dəqiqə. Nikol Bank, Phoenix qeyri-kredi təşkilatı şəxsən bunlarındır. Phoenix qeyri-kredi. Mən fark, brand və Bakıda nömrə bir deyilən lambard var, şəxsən bunlarındır, məni müflis elədilər bunlar və cəmatın qızları orada. Bunlar, mən lambard işləməmişəm, mən lambardçı olmamışam, lambardda işləyən xanım üçün, mən pul götürmüşəm kredi, zamin mən durmuşam. Mən heç vaxt, mən
susmuşam həmişə. Bu susmağın vaxtı bitdi. Mən yenə deyirəm, Mehriban xanımat tərəf ömrü bu profil getmənəm. Bunudur. Amma Mehriban xanımın gözünü açacağım ki, Mehriban xanım bax da bir ətrafıla da. Bax. Üç dəfə onun köməkçisinə telegram vurdum. Məlahat xanımdır. Dedim, belə-belə şeylər var. Çatdı. Mehriban xanım hələm görmür ki, onun yaxın doğumu qoymur ona söz çatsın. İndi görün, zamanı zəziyyət çəkir. Başa düşdünüz. Mən bunları qoymurlar çatsın da söz ona. Məndə çox faktlar var. Canlı yayında görüşərik. Bağışım var sizdən də. Bugün mən tarixəm, mən çox şeylər açıb danışacağım. Mən hələ belə boş-boş nə Vidad İskəndərli kimi, nə obisinin adına deyil, Qalib Məmmədov kimi, mən boş-boş danışanlardan deyiləm. Mən faktla danışacağım. Ona görə xarş edirəm. Dediklərimi kəsəcəksənsə, mən sizdən ifrə çıxmayacağım. Əssalam. Bilirsiniz, mən Azərbaycandan, mən doğrudan da xalqa protiv getdim. Bilirsən, niyə görə getdim? Mən İlham Əliyevə və Mehriban xanıma inandım ki, bu nazirlər var, yığışdıracaq da, yığışdıracaq. Amma, nə bilim, yer dəyişdirməklə yığışdırmaq olmayacaq. Mən çox istəyirəm Mehriban xanımı, həddən artıqa. Yer dəyişdirmək, bu o demək deyil ki, kimisə çağırdırlar. Cavanları qoy, tanımadıqlarını qoy, özün prezident ol, vallaha xalq sənin dalınca gələcək. Daim mənim bacım oğlunu, mən nə bilim, mənim helələrini yox. Mən yenə deyirəm, axıra kimi ölərəm Mehriban xanımın ayağını vermərəm. Amma qoy Mehriban xanım ayılsın ki, çox nahaq şey, hərəkətlər var, həddən artıq. Mən tüpürdüm ailəmə, uşağıma ki, mən qala bilmərəm. Mən gedib müxalifətə də qoşulam döyüləm, ömrü boyu. Mən tək necə çıxmışam, ölsəm də deyəcəm Mehriban xanım, mənim ana qohumumdur. Amma ham elə bildi ki, mən pula görə. İndiki pul istəmirəm. Mən milyoner olmuşam. Mən Bakıda böyük restoranlar, böyük mağazinlər deyəcəm, hansı mənimki olub, əlimdən alıblar. Pul verməyib alıblar, silah qoyub əlimdən alıblar, limonka qoyub maşınını alıblar. Mənim adım cinayət materiallarını da getirə. Mən onun, sizin bir jurnalist var ya, o kriminal az, şərəfsiz. Bəli, o şərəfsiz alçağın birisi. Məni niyə tutublar? Malakan bağında 1200 kvadratlıq restoranım olub mənim. 1200 kvadratlıq limonka qoydular onu əlimdən almaq üçün. 5 mərtəbədə tikanım olub, bantizmi sevindiyi Səfərov apardı, tapancı qoydu onu əlimdən almaq üçün. Mən pulsuz vermişəm bu obyektləri. Başa düşdünüz, pulsuz. Bu dövlətə sərmayə qoyanların yeri yoxdur, axırı yoxdur. 10 milyona yaxın mənim obyektlərim əlimdən alırlar. Siz hansı biznesmenlə danışırsınız? Biznesmen indi nazirlərdir, biznesmen indi Eldar Mahmudovdan böyük biznesmen olub. Siz nə danışırsınız? Nə nağıl danışırsınız? Mən Eldar Mahmudovdan çox şeylər danışa bilərəm. Necə məni sofisini, şəxsi türmələrini aparıb mənə əziyyət verirdilər obyektimi almaq üçün. Mən bir dənə onu sizə deyə bilərəm ki, Eldar Mahmudov, Cahangir Hacıyev, məndə sənət var ki, zorla adıma evi keçirirlər, məndən göə almaq üçün və məndən pul alırlar. Təzdən evi də əlimdən alırlar. Bu səbəsdir. Güya mən onlardan ev almışam. Cahangirin öz anadan olduğu ev 5 mərtəbədə. Güya mən bunlardan ev almışam. Təzdən və o evi mənim əlimdən alırlar. Bunlar alqı-satqıya aparırlar, qol çəkdirirlər, sonra təzdən adamın əlindən alırlar. Əssalam. Mən bilərim, mən sizə çoxlu informasiya verdim.